Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Bugün Gəncə Ağır Cinayətlər Məhkəməsində Tovuz rayonunun Dondar Quşçu kəndində qətlə yetirilən azyaşlı Nərmin Quliyevanı öldürməkdə təqsirləndirilən İlkin Süleymanovın cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Konkret AZ xəbər verir ki, Gəncə Şəhər Nizami Rayon Məhkəməsinin inzibati binasında hakim Dadaş İmanovun sədrliyi ilə keçirilən prosesdə Nərminin anası Aynura Quliyeva ifadə verib. Aynura Quliyeva ifadəsində hadisə baş verməzdən əvvəl İlkin Süleymanov ilə aralarında heç bir şəxsi ədavət olmadığını deyib. Buna baxmayaraq İlkin Süleymanovu təqsirli bildiyini açıqlayıb. Daha sonra Aynura Quliyeva hakimin suallarını cavablandırıb. Bu zaman onun emosional davrandığı əsas gətirilərək prosesin təxirə salındığı elan olunub. Məhkəmə istintaqı sentyabrın 8-də davam etdiriləcək. Xatırladaq ki, 2019-cu ilin noyabrın 19-undan itkin düşən Tovuz rayonunun Dondar Quşçu kənd sakini, 10 yaşlı Nərmin Quliyevanın qətlə yetirilərək yandırılan meyiti 2020-ci il yanvarın 6-sında kənd ərazisində aşkar edilib. Daxili İşlər Nazirliyi Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun əməkdaşlarının ibarət istintaq əməliyyat qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilinən Dondar Quşçu kənd sakini 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahim oğlu tutularaq istintaqa cəlb edilib. İş üzrə çoxsaylı şahidlər dindirilib, məhkəmə tibbi, məhkəmə bioloji, məhkəmə kimyəvi ekspertizaları təyin edilib və digər zəruri istintaq hərəkətlər aparılıb. İlkin Süleymanova Cinayət Məcəlləsinin 120.2.9, 144.3 və başqa maddələrlə təqsirli bilinərək barəsində cinayət işi açılıb. İstintaq orqanı tərəfindən İlkin Süleymanovun barəsində Cinayət Məcəlləsinin 120.2.9-cu və 145.3-cü maddəsi ilə ittiham elan edilib. Thank you.